Siyasi məhbus, cəza müddətinin bitməsinə az qalmış saxta ittihamla üzləşən Telman Şirəliyev məhkəmə qərarı ilə azadlığa buraxılıb. Bununla da 2012-ci ildən həbsdə olan sonuncu hicab məhbusu da azadlığa çıxır. Bu barədə hüquq müdafiəçiləri Rəsul Cəfərov və Oktay Gülalıyev Facebook səhifələrində məlumat yayıb. Şirəliyev 2012-ci il oktyabrın 5-də Təhsil Nazirliyinin binası qarşısında keçirilən etiraz aksiyasında iştirak etdikdən sonra 6 il müddətinə azadlıqdan məhrum olunub. Həbsdən çıxmasına bir həftə qalmış, ona qarşı yeni cinayət işi açılıb. Güya onun həbsxanadakı yatağında yastığının altından biz tapılıb. Ona qarşı Cinayət Məcəlləsinin 317.2.1 qadağan olunmuş əşyaların hazırlanması, saxlanması, gəzdirilməsi maddəsi ilə ittiham irəli sürülüb. Dekabrın 20-də Bakının Xəzər rayon məhkəməsi Telman Şirəliyevi 5 ay 18 gün müddətinə azadlıqdan məhrum edib. Respublikaçı Alternativ Partiyası fevralın 24-də kredit ödənişləri ilə bağlı vətəndaşlara, banklara və müəssisələrə devalvasiya nəticələrinə vurulmuş zərərin ödənilməsini, ali təhsil üçün ödənişlərin yaxın illər ərzində tamamilə dövlət tərəfindən həyata keçirilməsini və Bakı şəhərində seçkili mer vəzifəsinin təsis edilməsini nəzərdə tutan qanun layihəsini Milli Məclisə təqdim edəcək. Partiyanın mətbuat xidmətinin məlumatına görə, fevral ayının 18-də Real Partiyasının idarə heyətinin iclasında bildirilib ki, partiyanın 40 min imza kampaniyası fevralın 24-də başa çatdırılacaq. Toplanmış imzalar qanun layihələri və adiyyata əsaslandırma sənədi ilə birlikdə fevralın sonuncu həftəsi ərzində partiyanın hüquq və seçki katibi tərəfindən Azərbaycan Respublikasının Milli Məclisinə göndəriləcək deyə mətbuat xidmətinin məlumatında bildirilir. Bugün Milli Məclisin növbəti plenar iclası keçiriləcək. İclasda öncə Milli Məclisin Gənclər və İdman Komitəsinin tərkibində dəyişikliklər edilməsi haqqında məsələyə baxılacaq. Daha sonra deputatlar Əmək Məcəlləsinə, İzaların İcrası Məcəlləsinə, İnzibati Xətalar Məcəlləsinə, Cinayət Məcəlləsinə, Əmanətlərin tam sığortalanması haqqında, Azərbaycan Respublikasında dövlət dili haqqında, reklam haqqında, hərbi vəzifə və hərbi xidmət haqqında və digər bir sıra qanunlara əlavə və dəyişiklikləri müzakirə edəcəklər.